Hazırlaşıram. İnşallah Allah koysa bu il mən sizə konsert proqramıyla çıxış edəcəm sizin qarşınızda. Ona görə indidən artıq hazırlıq başlayıb, hazırlıq gedir, konsertə hazırlıq. Müğənnidən konsertin baş tutacağı məkanı da öyrəndik. Yəqin ki, yaya doğru olacaqsa, deyim də Yaşıl Teatr. İnşallah. Onu da deyək ki, bu Sevdanın Yaşıl Teatrda baş tutacaq sayca ikinci konsertidir. Birinci konsert 2013-cü ildə olmuşdu, Toliklə işlədiyim müddətdə. Toliklin təşkillədiyi konsert olmuşdu, bəli, Yaşıl Teatrda. Narıncı başmaq olmaz, bir quru sözlər ötür, ay yarım, yarla savaşmaq. Savaşmak olmaz. Olmaz, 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 olmaz. Sevda, bu dəfə də keçmiş prodüseriniz Tolik konsert hazırlığında sizə kömək eləyəcək. O həmişə mənə kömək eləyir, sağ olsun. Dost kimi həmişə bizim yanımızdadır. Ona görə bax görürsünüz, biz də elə formalaşıb ki, işləyəndə məsəl üçün yaxşıdır, ayrılanda düşmən olmaq lazımdır. Ona görə mən bunu qəbul eləmirəm bu fikri. Ona görə ki, əsas insan odur ki, münasibəti qoruyub saxlaya bilsin. Ya, bir yerdə olanda, işləyəndə yaxşı olur, amma ayrılanda bir-birinin dalıcı olmayan sözlər danışırlar. Bu artıq 200-lilik sayılır mənim aləmimdə. Ona görə də bizim münasibət gördünüz ki, necə də yaxşıdır. Həmişəki kimi bu dəfə də Sevda konsert üçün fərqli geyimlər hazırlayır. Mahnımı hazırlayım, ondan sonra hər şey yaxşı olsun, amma geyimim nə gəldi, geyinim çıxım, bu mənim üçün deyil. Ona görə mən həmişə konsertlərdə xüsusi hazırlaşım ki, geyimlər xüsusi olsun. Planlarınız xeyirli olsun, yorulmayasız. Dünya görüşü və maraqlı fikirləri ilə seçilən müğənni Çingiz Mustafayev qeyri-adi bir layihə hazırlayır. Sənətçinin bu işi hətta onu dünyaya tanıdacaq. Müğənni Çingiz dünyaya səs salacaq yeni layihə hazırlayır. Böyük bir layihə üzərində işləyirəm. Artıq bu layihənin ilk addımını atılıb və artıq hazırdır demək olar ki. Demək olar, yoxdur, hazırdır. Sadəcə olaraq bu proyekt üçün müəyyən şirkətlər tələb olunur, onların dəstəyi. Yəni, onun danışıqları gedir hazırda. Düşünürəm ki, nəinki Azərbaycanda, yəni çox dünya səviyyəsində olan bir proyektdir. Çünki buna yəni, İtalyan da dinləyib, Fransız da, istər Kitay, Çinli olsun, fərqi yoxdur. Hər bir insan bu musiqini dinləyib, məli yer zövq ala bilər. Çünki bu, hər dildə olacaq bu layihə. Söylə, söylə, bizə verən olur. Çağırıram gel, haralarda kalmışsan, beni incitme, yalvarıram yar, beni atma, terk etme. Çingiz, necə bir layihədir? Bəlkə biraz məlumat verəsən. Mən istəyirəm bu proyekti bir təqdimat edeyim Allah qoysa yaxın günlərdə. Yaxın həftələrdə deyim, hətta yaxın günlərdə. Siz dəvət edəcəm və orada artıq mən geniş izahat verəcəm proyekt haqqında. Proyekt bugünə qədər elədiyim ən geniş proyektdir və bu proyekt mən bayaq da qeyd elədim. Bu proyektlə həqiqətən dünyada çıxmaq olar. Çünki bir neçə insanlar bu proyekti hal-hazırda eləyirlər dünyanın başqa-başqa ölkələrində. Yəni çox azdır bu proyekt eləyən. Onlardan biri də mən və Palmas qrupu oldu. Səbrim getdi, harda qaldı, aşk qaraldı. Bəlkə mənim könlümdəki nə deyirik? Hələ ki sir saxlayırsan, qoy elə olsun. Qiyam filmindən sonra yeni bir film də çəkmək fikrim var. Yeni avadanlıqlar almışam kamera üçün. Artıq professional kameram var, video kameram var və professional proqram var, onu öyrənirəm. DaVinci adlanır, montaj proqramıdır, rəngləmək üçün həm də. Onu öyrənirəm, buna da kifayət qədər vaxtım gedir. Hər gün ingilisinə gedirəm, nə bilim, belə, yəni
idmana gedirəm, bəli, vaxt azdır, həqiqətən vaxt bəs eləmir. Elə olmağa çalışıram. Maşallah, universal adamsan. Hər şeyə vaxt tapa bilirsən. Bircə sevgidən başqa. Bilirsiniz, bunlar uyğun gəlmir bir-birinə. Sevgi və bax bu qədər bir şeyi bir arada bir şeylə məşğul olmaq uyğun gəlmir. Çünki sevgi diqqət tələb edir. Sevgi vaxt tələb edir. Yəni vaxt ayırsan. Yəni mənim fikrimdə əgər sevirsənsə, sən günün bir yarısını ona ayırmalısan. Çingizin maraqlı iti də diqqətimizi çəkdi. Maraqlı itiniz var. Maraqlı belə ki uzaqdan görünür. Yaxından tanısanız elə deməzsiniz. Çox adı nə idi? Həyatsız idi. Belə bir söz var az üzərində, həyatsız. Həqiqətən də çox həyatsızdı. Adı Çapadı. Biz ona Çapara deyirik. Yaxşı geyinib, keçinib, stili ilə kim məşğul olur? Stil işini Fransadan stilistlər məşğul olur bu itin geyimlə. Ya təbii ki, mama məşğul olur. Ümumiyyətlə, bu itin yeməyinlə, içimizdirməyinlə, sağlamlığı ilə mama məşğul olur. Amma mən də təbii ki, ağrıyanda xəstəxana yaparıram. Yəni, bunun özlərinin öz xəstəxanaları var da bu itlərin. Mən heyvanları çox sevirəm, həqiqətən. Desəm ki, hətta insanlarla bərabər dərəcədə sevirəm. Hətta desəm ki, insanlardan biraz çox sevirəm heyvanları, həqiqətən. Heyvan sevər Çingiz tamaşaçılara belə bir təklif elədi. İnsanlar dərisini soyur, kurtka eləyir özünə, şub eləyir, ətini başını kəsir, ətini yeyir. Yəni, heyvanın başına hər bir oyunu açırıq. Hər bir oyunu heyvan başına açırıq, amma yeri gələndə biz bir-birimizə heyvan deyirik. Sən heyvan, sən belə elədin. Heyvan nə edir ki? Əslində heyvan belə baxan. Bundan sonra heyvan söyüncü olmasın. Olmasın. Mən bax burdan tamaşaçılara özümü tuturam. Heyvan söyüncü olmasın. Bir-birimizə heyvan deməyək. Nə deyirik? Çingizin sözündə həqiqət var. Yəqin ki, onun fikri ilə razılaşanlar çox olacaq. Klipmaker Nail Naiboğlu çəkdiyi ilk filminə təqdimat keçirdi. Kommersiya məqsədli işi izləməyə xeyli məşhurlar gəldi. Starlaş da təqdimatda iştirak edib sizin üçün reportaj hazırladı. Hər zaman çəkdiyi kliplərlə gündəmə gələn rejissor Nail Naiboğlu bu dəfə ilk filmi biznesmenlə medianın diqqətini cəlb elədi. Doğrudan, bura əhmətə qız olar. Elə mən yaman. Pulumuz yox. Biz bankrot olmuşuq. Amma hala olun. Başım işləyir. Yenə nə qarışdırsın? Ah, iki kişisən, nə qarışdırmaq? Daha da bu dəfə işləri düzəltmişəm. Özüm ölüm. Vəqulə mənə söylədim. Məni çox maraqlandırdım. Təqdimat keçirib, dost tanışı başına yığan Naildən filmini xəbər aldıq. 6 ay ərzində düz 14 kilo arıqladım mən. Bu film məni arıqlatdı. Ən gözəl dieta kim arıqlamaq istəyirsə film çəksin. Və onda arıqlamağın nə olduğunu biləcəklər. Bu filmdən çıxan hər bir tamaşaçı məni söyməyəcək. Niyə görə? Çünki ailəvi olaraq hər bir kəs baxa biləcək. Şov hiss olunur, klip rejissoru olduğum hiss olunur. Yəni bunu da bilərəkdən eləmişəm. Qalan da ki, nə deyim baba, yəni durum indi filmi tərifləyim ki, ay belədir, belə çəkmişik, belə eləmişik. Yəni tamaşaçılar baxıb fikir söyləyəcəklər də. Biz jurnalistlər hər şey bilirik. Bizdə söz çıxmayacaq. Rejissor ilk işinin tərifinə də hazırdı, tənqidinə də. Düzdür, müəyyən çəpəklər var, amma bu da ilk işdir. Adı biz yeriyəndə, ilk addımları atanda yıxılırıq, dururuq, yıxılırıq, dururuq. Tənqidə də hazıram, yəni bir iş hamının xoşuna gələ bilməz. Yəni elə, mən özüm də bir tamaşaçı kimi göstərək, neysə bəyənə bilərəm, neysə bəyənməyə bilərəm. Amma ümumi olaraq, yəni razıyam. Xatıbanı görməmsə? Ədəm, sən az tanışırsın. Məqam demək istəyirəm, yəni biz onun filmdə əslində yox idi.
Arif mənim danışanda, Arif mənimin protezi yəni düşür yerə, biz onu filmdə sonra istifadə eləmişik deyə deyirəm, yoxsa deməyəcəkdim. Filmdə çəkilənlər də öz rolları və çəkimlər barədə təəssüratlarını dilə gətirdilər. Bu filmdəki rolum Aslan kişidir. O xulyalarla yaşayan, o əməlləri, o yəni insanlara xeyirxahlıq eləyən, yəni işləri səhmana salan cəlavoy bir adamdır və onu da yadından çıxartmır. Çıxarda bilmir. Orada dəniz səhnəsi var. Demək, o dekabr ayında çəkilib belə yay paltarında. O çox yadda qalan oldu. Ondan sonra mən biraz qızdırma içində yatdım. Sonra mənə zənglər gəldi, sən də xəstəsən. Biraz aferist. Sima rolünü oynayıram, amma yəni o qədər də pis belə rol deyil. Əslində komediya janrındadır film. Mən də komediya aktyoru olaraq heç özümü görmürdüm. Ümumiyyətlə aktyor olaraq görmürdüm, heç komediya aktyoru olaraq. Yetərincə çox səs-küyə sahib olub filmimiz artıq. Amma mənə elə gəlir ki, çox maraqlı, tamaşaçılar tərəfindən çox sevilən bir film olacaq. Mən burada jurnalist obrazındayam. Xaricdə yaşayan Azərbaycanlı iş adamının qarşısına çıxıram və onun mənə müsahibə verməsini mədəni formada tələb edirəm ki, yəni nətər, yəni məndən necə etiraz eləmək olar ki, yəni mənə müsahibə verməmək olar mı? Mən istəyərdim ki, həqiqətən normal qarşılaşsınlar, hələlik o fikirlərini deməsinlər. Bu filmlərimizin sayı çox olsun. Hələ keyfiyyət haqqında danışmayaq. Bu filmlərimiz çox olsun. Müəyyən bir illər keçəndən sonra onda yavaş-yavaş başlayaraq ələməyə, onda deyərik ki, da kəmiyyət bəsdir, bu keyfiyyətə keçək. Bədii film mənim əsərim əsasında çəkilib, gözəl çəkilişdir, etiklidir. Çəkiliş zamanı mən o insanları kənardan izləmişəm. Hətta elə an olub ki, onlarla bərabər bir yerdə olmuşam. O, onların zəhmətkeşliyi, onların, yəni aktyorlar və aktrisaların ürəkdən oynamaları, bir-birinə kömək olmaları məni valeh edirdi. Gördüm ki, bu alınacaq. Şov biznesdə kifayət qədər dostu olan rejissoru məşhurlar bugün tək qoymadı. Bu filmdə baş roldə mən də var idim. Amma mənim iş prosesim ilə bağlı, mən bu filmdə çəkilə bilmədim. Amma yenə də düşünürəm ki, yəni ssenaridən azdan çoxdan xəbərim var. Mən gəlin ailənin uğurlu işlərindən biri olacaq. Uğurlu işlərə imza atıb çünki. Onu təbrik edirəm. Onun komandasını Pərvizi, Raufu, hamısı bizim dostumuzdur, bizim uğurumuzdur. Aktorlar hansılar ki çəkilib, tanımış insanları, tanımış simalardır. Və Nail Naiboğlu tanımış rejissor olduğunu mən fikirləşirəm, film də gözəl alınmalıdır. Sevinci tək gördük. Şevruşam allergiya olub, o şeylər olur, xamyaqlar, şişirlər belə, yekə sifətlər olur. Deyirsə, amma başımı idarə eləyə bilmirəm. Durdun allergiya tutub, özünü çox pis hiss edir. Şevruşa dedim, sən xəstə olsan da olmasın, mən getməliyim. Bir şeydim, istəyərdim yeni bir kimisə görüm, amma yeni heç kəsi görmədim. Çünki hamısı tanıdığımız insanlardır. Yəni ki, onların hər birinin necə insan olduğu, yəni qabiliyyətlərinə artıq malik olan bir insanım. Patriot olaraq yaxşı bir şey gözləmək istəyirəm. Daha doğrusu gözləyirəm. İndi hansı təəssüratla zaldan çıxacam bilmirəm. Ancaq yenə də öz kinematografiyamızın belin yerə vurmaram. Nailin işləri maraqlıdır sözünüzü. Biraz maraqsız işlər də var, təbii ki. Ümid edirəm ki, bu maraqsızlardan olmaz, maraqlılardan olar. Mən çox sevinirəm ümumiyyətlə Nailin bu uğurlarına. Hər zamana demişəm, axarıncı olsun. Rejissor Nail Naiboğluna da, Nail Hüseynə də və əziz dostum, qardaşım Ramiz Abdullayeva da uğurlar arzuyam. Arzum ki, Ramiz müəllimin ssenarilərinə daha çox filmlər çəkilsin. Biznesmen ilə kino aləminə də qarmaq atan Nailin ilk işini təbrik eləyirik. Son sözü isə əlbəttə ki, tamaşaçı deyəcək.